Salam yoldaşlar, sizleri Riyaziyyat RF kanalında hoş gördük. Mən Rəhim müəllim Fərzli. Bu videoda biz tənliklər mövzusuna giriş edirik. Tənliklərdən ən sadəsi xətti tənliyə baxacaq. Növbəti videolarda kvadratik və digər tipli tənliklərə baxmağa çalışacaq. Testin izahından öncə deyim ki, dərslərə yazılmaq istəyənlər varsa qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərlər. Həmçinin digər videoları görmək istəyirsə kanala abunə ola bilərsiniz. Digər riyazi düsturların və ya xırda kiçik videoları, belə deyək, düsturların çevrilməsi və ya az rast gəlinən düsturu, həmçinin bəzi məsələ və misal həllərini biz digər Facebook, Telegram, həmçinin Instagram kanallarımızdan paylaşırıq. Kanallara abunə olaraq bu paylaşımları görə bilərsiniz. Birinci ümumiyyətlə, tənlik nədir? Tənliyə belə deyək, məçul daxil olan ifadəyə biz tənlik deyirik. Yəni tənlikdə tapılması gərəkən bir dəyişən olur. Yəni əslində dəyişən demək tam doğru deyil. Sadə dildə desək, bir hərf kimi daxil edirik və onun tapılması lazımdır. Buna biz məçul deyirik. Məsələn, sadə bir nümunə x ilə çox zaman işarə edirik. X çıx 7 bərabər də 10. Yəni nədən 7 çıxanda 10 eləyir? Eyniliyi çevirmələri aparmaqla bərabərliklərdə eyniliyi çevirmələri nə idi? Bərabərliyin hər iki tərəfini eyni bir ədədə əlavə edib çıxa bilərik. Hər iki tərəfi sıfırdan fərqli ədədə vurub bölə bilərik. Sonra hər iki tərəf müsbətsə kvadrata yüksəldə bilirdik. Tək dərəcənin qüvvətə yüksəldə bilirdik. Bu kimi çevirmələri təbii ki, tənliklərdə də apara bilirik. Ona görə hər tərəfə müsbət 7 əlavə edə bilərəm. Və ya bunu qısaca belə deyə bilərik ki, mənfi 7-ni sağ tərəfə keçirə bilərəm. Mənfi 7 sağ tərəfə keçəndə olur 10 üstəgəl 7, 17. Yəni siz bunu şifahi ilə bilirsiniz. Yəni nədən 7 çıxanda 10 eləyər? 17-dən. Və ya başqa bir nümunə göstərim. X kvadratı çıxılsın 4x bərabərdir 0. Bunu necə həll edə bilərik? Nədən, nəyin kvadratından özünün 4 üstünün çıxanda 0 eləyir? Vuruqlara ayırmaqla təbii ki, həll edə bilərsəm, x vurulsun, x çıx 4 bərabərdir 0. Bir-birinə vuranda 0 edən ədədlər hansılardır? Təbii ki, ən azı biri 0 olmalıdır. Yəni, ya 0-dır, ya da x çıx 4 0-dır. Nədən 4 çıxanda 0 eləyir? 4-dən. Yəni, bu tənliyin köklərindən biri 0-dir. Digəli isə 4-də, həqiqətən də 4-ün kvadratı 16, 4 vur 4, 16, 16-dan 16 çıxanda 0 edir. Və ya 0-ın kvadratı 0, 0 vur, 4 vur 0, 0, 0-dan 0 çıxanda 0 edir. İndi biz ən sadə tip olan xətti tənliyə baxırıq. Xətti tənlik ümumi formada necə işarə olunur? Ümumi formada A, X, üstəgəl B bərabərdir 0 formasında olan tənliklərə xətti tənliklər deyirik. Burada A və B təbii ki, həqiqi ədədlərdir. Biz hələ ki, həqiqi ədədlərlə işləyirik. Ümumi formada bu tənliyin həll qaydasının B sağ tərəf atılıb A-ya bölünməlidir. Yəni, A, X bərabərdir mənfi B və mənfi B-ni A-ya bölməlisən. Təbii ki, burada A 0 olmamalıdır. Ona görə A-nın 0 olduğu halları indi ayrı-ayrı baxırıq. Mənfi B böl A əgər A 0 deyilsə. Bəs A 0 olandan olur. Onun üçün A-nın 0 olduğu, B-nin 0 olduğu, hər ikisinin 0 olduğu, birinin 0 olub digərinin olmadığı hallara baxırıq. Əgər eyni zamanda A-da, B-də hər ikisi 0-dırsa, onda deyirsən, xətti tənliyin sonsuz sayda həlli var. Məsələn, belə fikirləşək, A-nı götürək 0, vur x, B-ni götürdük 0, bərabərdir, B-ni də 0 götürdük, yəni 0 vur üstə x, bərabərdir 0. Bu tənliyin sonsuz sayda həlli var. Haradan bilirik bunu? Oradan bilirik ki, hansı ədəd olursa olsun, həmin ədədi 0-a vurub, üzərinə 0 əlavə etdikdə yenə 0 alacaq. Məsələn, 5. 5 vur 0 üstə 0, 0 edir. Mənfi 7. Mənfi 7 vur 0, 0 üstə 0, 0. 100. 100 vur 0. Nə olursa olsun 0-a vurub üstə 0 gələndə 0 edir. Beləliklə, əgər A-da, B-də əmsalları hər iki 0-dırsa, onda deyirsən, xətti tənliyin sonsuz sayda həlli var. İkinci hal, əgər A 0, amma B 0-dan fərqlidirsə, onda deyirsən, tənliyin həlli yoxdur. Məsələn, A-nı 0 götürdüm, 0 vur x, B-ni 0 götürmədim. Yəni, 0-dan başqa hər hansı bir şey, 10, 20, 30, mənfi 5, kök 6, 7, 3, məsələn, 7 götürürəm B-ni, bərabərdir 0. Bu tənliyin həlli yoxdur. Çünki
7-nin üzərinə yalnız mənfi 7 gəldikdə 0 eləyir və 0-ı elə bir yerdə yoxdur ki, ona vuranda mənfi 7 eləsin. Nə olursa olsun 0-a vurub üstə 7 eləndə həmişə 7 eləyəcək. Beləliklə bu tənliyi heç vaxt 0-a, bu bərabərlik heç vaxt 0-a bərabər ola bilməz. Onda bu tənliyin həlli yoxdur. Üçüncü hal isə A-nın 0 olmadığı haldır. A fərdi 0 alır, onda tənliyi həll edə bilirsiniz və həll mənfi B böl A şəklində olur. İndi gəlin misallar üzərində nümunələrlə davam edək. Məsələn, xətti tənliklərə aid nümunələr verməyə çalışım. Məsələn, 18x çıxılsın 36 bərabərdir 0. Bu bir xətti tənlikdir. Bunun A-sı 18-dir, B-si mənfi 36. Çox zaman uşaqlar bu mənfini bura aid eləmirlər. Amma bizim tənliyimiz AX üstə yəni B bərabərdir 0 formasındadır. Yəni bu 18x-ın üzərinə əslində mənfi 36 əlavə olunub. Yəni B-si mənfi 36. Necə həll edəcəksən? Düsturda dedik ki, mənfi B böl A-dır. Yəni, sən mənfi 36-nın mənfisi müsbət 36 eləyir. 18-ə bölüb 2-ni ala bilərsən. Amma biz bunu həmişə həll edəndə məntiqimiz belə olacaq ki, xətti tənliyi həll qaydası belə olacaq ki, məcul olanlar sol tərəfdə ədədlər, sərbəst dəyişənlər, hədlənmişsə, yəni ədədlənmişsə, sərbəst dəyişənlərmişsə, sağ tərəfdə keçiriləcək və sağ tərəfdə şərtlər məcul əmsalına bölünəcək. Biz xətti tənliyi həmişə bu formada həll edəcəyik. Demək, 18x bərabərdir. Mənfi 36-nın sağ tərəfə atdıqda işarəsi dəyişir. Müsbət 36, x bərabərdir 36 bölünsün 18 olur 2 oldu. Məsələn, başqa bir nümunə. Mənfi 7x çıxılsın 49 bərabərdir 0. A-sı mənfi 7-dir. B-si mənfi 49-dur. Necə həll edirəm? Mənfi 7x qalır yenə sol tərəfdə. Mənfi 49-u sağ tərəfə atıram, olur müsbət 49. Müsbət 49-u mənfi 7-yə böləndə olur mənfi 7. Tənliyin kökü mənfi 7-dir. Və ya biraz formanı dəyişdirək. 3 vurulsun x üstə 7, çıxılsın 6x bərabərdir. Deyək ki, 63. Bu tənliyi həll etməyə çalışaq. Uşaqlar artıq bunun biraz geniş forması olanda çox zaman qarışdırırlar, amma yenə də bu xətti tənliyidir. Çünki xətti tənliyimizin ümumi forması bu formadadır. Bunun mənası nə deməkdir? Yəni, sən məculu hansısa bir ədədə vurursan, yəni və ya bölmə kimi də başa düşə bilərsən, çünki məsələn, ədədin 5-də 1 düşünəndə bu 5-də 1x, x böl 5 deməkdir. Məculu sən nəyə hansısa bir ədədə vurub və ya bölürsən, üzərinə hansısa bir ədədə əlavə edib çıxırsan, sonra 0 alırsan. Yəni, bu məntiqli, bu formalı tənliyin xətti tənliyidir. Yəni, orada məculun kvadratı, kök altısı, modulu və ya deyək, hər hansı bir funksiyanın içərisində, məsələn, trigonometrik funksiya daxil olması, bu kimi halları yoxdur. Kvadrat, kub, üstördür. Sadəcə məculun nəyəsə vurulur və ya bölünür. Hansı ədəd nəsə toplam çıxılırsa, bu tənliyi xətti tənliyidir. Ona görə bu tənliyi də xətti tənliyidir. Burada nə eləyiblər? Sadəcə məculu nəyəsə toplayıblar, vurublar hansı ədədə, boş həm belə deyək, toplama, çıxma və vurma, bölmə ilə aparırlar. Burada əgər mən 3-ün kvadratı yazsa, bu yenə xətti tənliyi olacaq. Çünki ədədin kvadratıdır. Mən məculun kvadratını yazmadım ki, əgər məculun kvadratını yazsam, o artıq gələcək kvadratik tənliyə çıxacaq. Yenə bunu həll eləmək üçün gətirib bu formaya salmağımız kifayətdir. Yəni, bunu da axırda həll edəndə mənfi B böl A olduğundan məculları bir tərəfə yığıram, məlumları isə bir tərəfə. Mötərəzələri vuracaq. 3x, 7-nin 3-ə vurdum, 21, çıx 6x, bərabərdir 63. 3 dənə x-dən 6 dənə x çıxanda olur mənfi 3x və bərabərdir, belə deyək, 63 buradadır, 21 buradadır. 21 sağ tərəfə keçəndə olur, 63 çıxılsın 21. Bu da nəyə bərabərdir? 42-yə. Nə oldu? A-sı 3-dür, B-si mənfi 42-dir. Elə bir ki, bu tərəfdə olanda çıx 42 olur. Belə x nəyə bərabərdir? 42-ni mənfi 3-ə böləndə olur mənfi 14. Yəni, bu tənliyin kökü olur mənfi 14. Gəlin bir nümunəyə baxaq, sonra versiyanı biraz dəyişəcək. Məsələn,
Bu formalı bir tənliyə baxaq. Deyək, modulda deyək ki, 12 çıxılsın, 8 vurulsun demək. 12 çıxılsın, 18 vurulsun. X üstlənilsin 7. Bərabərdir, kök altı 2x çıxılsın 3. Bu da yenə bir xətti tənliyidir. Çünki modulda 12 çıxılsın 18. Bu da bir xətti tənliyidir. Yenə məhsulun sadəcə tək dərəcəli hədləri var. Yəni x üstü birlər ədədlərə vurulub toplanır. Burada nə kök altının olmasının, nə də modul işarəsi olmasının xətti tənliyin formasına təsir göstərmir. Çünki onlar ədədlərin və ədədlərin modludur, kök altısıdır. Bizə lazımdır ki, məhsulun kök altı modlu bu kimi dəyişənlər olmasın. Yenə xətti tənliyi qaydasını həll edirsin. 12-dən 8 çıxanda mənfi 6 edir. Mənfi 6-nın modlu müsbət 6-dır. Olur, müsbət 6 vur, x üstəyəri 7. Məhsulu bu tərəf atıram. Çıx kökün altında 2x bərabərdir mənfi 3. Möhtərəzədə vurub açıram. 6x üstəyənilsin 42, çıx kökün altında 2x bərabərdir mənfi 3. Məntiqimiz nə idi? Məhsullar bir qruplaşdırılırdı, məlumlar bir qruplaşdırılırdı. Məsələn, burada 6x-i görüb, A-sı 6-dır deyə düşünmürsən. Çünki burada bir dənə də kök altında 2x var. Bunu bir qruplaşdırmalıyım. Bu iki həddən kök altında x-i ortaq vuruq kimi düşünəndə, x-i ortaq vuruq kimi düşünəndə 6 çıxılsın, kök altında 2 qalır. Bərabərliyin sağ tərəfində mənfi 3 var. Sol tərəfdə müsbət 42-ni sağ tərəfə keçəndə nə olur? Çıxılsın 42. X vurulsun, 6 çıxılsın kökün altında 2 bərabərdir. Mənfi 3 çıx 42, yəni mənfi 45-dir. Bu artıq xətti tənliyidir. Məsələn, 45 sağ tərəfdə olsa, X vur, 6 çıxılsın kök altında 2. Üstə gəl, 45 bərabərdir 0 formalı tənliy olacaq. Və burada A əmsalı 6 çıx kök altında 2, B əmsalı isə 45 olur. Yenə bunu həll eləmək üçün nə etməliyəm? Bu həddi bu həddə bölməliyəm. X bərabərdir mənfi 45 bölünsün 6 çıxılsın kök altında 2. Bu da konkret olaraq bir ədəddir. Yəni mənfini önə atıb qoşmaya vuranda bunu sadələşdirə də bilərsiniz. Bu formada da qala bilər. İndi gəlin bayaq dediyimiz o nə zaman həlli var, nə zaman həlli yoxdur. Bunlara aid nümunələr verməyə çalışaq. Belə bir forma verirəm. Məsələn, belə deyək. Deməli, ən sadə A kvadratı çıxılsın 9 vurulsun X üstə yənilsin 3 çıxılsın A bərabərdir 0. Bu yenə xətti tənliyidir. Əgər misalı şərtində bizə desə ki, A və A parametrinin hansı qiymətində, məsələn, bu tənliyin həlli var, bu tənliyin həlli yoxdur, bu tənliyin son sayda həlli var. Bu deməkdir ki, A burada hər hansı bir ədəddir. Mən A-ları ürəyim istəyən formada dəyişib, bunu müəyyən formaya gətirib çıxara bilərəm. Ona görə bu kvadratı burada ölüb, yenə buna kvadratik tənliyi demək lazım deyil. Bu da bir xətti tənliyidir. Hər hansı bir ədəd vurulub məhsula, üstə başqa bir ədəd gəlib bərabər 0. Yəni, o dediyimiz A və B ilə bura A-mız A kvadratı çıx 9-dur, B-miz 3 çıxılsın A olur. Birinci hal, gəlin baxaq görək, bu tənliyin sonsuz sayda həlli nə zaman var? Sonsuz sayda həllin olması. Sən bilirsən ki, xətti tənliyin sonsuz sayda həllinin olması üçün həm A parametri, yəni AX-dakı A, həm də B, yəni bura sıfıra bərabər olmalıdır. Bunun sonsuz sayda həllinin olmasını istəyirəmsə, A kvadratı çıx 9-da 0 olmalıdır, 3 çıxılsın A-da 0 olmalıdır. 3 çıxılsın A-nın 0 olması üçün A-nın 3 olması kifayətdir. Mənfi A-nın sağ tərəfə atdım. Müsbət A bərabərdir 3. Burada isə artıq, yəni bunu 0 eləmək istəyirəm. Burada isə bu özü yenə bir xətti tənliyidir. Burada 3 çıx A dəyişəndir. A dəyişəndir. Burada A artıq bir məhsuldur. Çünki mən bunu 0-a bərabərləşdirmişəm. Bunu 0-a çevirəm, bir ədəd axtarıram. Mənə görə A məhsuldur. İndi burada tənlikdir. Bu ikinci keçidimizdə bu tənliyidir. Və bu tənliyin kökü A bərabərdir 3-dür. Yəni A 3 olduqda xətti tənliyimin B əmsalı, deməli sərbəst həddimiz 0-a çevrilir. Bunu da 0-a çevrilməsi lazımdır. Kvadratik tənliyi kimi görüb qaçmaq lazım deyil. Yəni, sadə bir tənliyidir. Vurulara ayırmaq kifayətdir. Müxtəsər vurma düsturlarından biz bilirik ki, yəni bu kanalda bu
bundan öncəki dərslərin izahında var, çox əldənə vuruqlar almasında var. A kvadrata çıxılsın 9-a, A çıx 3, A üstə 3 kimi vuruqlara ayıra bilərəm. A çıx 3, A üstə 3 bərabərdir 0. Yenə bu da xətti tənliyik, bu da xətti tənliyidir. Yəni, xətti tənliyik, onu öyrə bizim üçün önəmlidir ki, digər yüksək dərəcəli tənlikləri xətti tənliyə gətirib həll etmək mümkündür. Yəni, biz xətti tənliyi öyrənəcəyik və kvadratik tənliyi öyrənəcəyik. Digər tənlikləri isə bunların hasili formasını etdirəcəyik. N, yəni 3 dərəcəli və 4 dərəcəli tənliklərin ümumi həll qaydaları var. Amma, məsələn, kvadratikdə çox hız bilirsiniz ki, diskriminant vasitəsilə həll olunur. Kubun və 4 dərəcəli tənliyi də bu kimi xüsusi düsturları var. Amma 4-dən böyük hallarda isə ümumi həll düsturları yoxdur. Bizə də onsuz da heç 3 və 4 hallarda da lazım deyil. Yəni 3 dərəcəli və 4 dərəcəlilər də biz aşağı dərəcə gətirməklə həll edəcəyik. Məsələn, kvadratiki xəttiyə gətirmişik. Növbəti videoda mən kvadratik tənliyi haqqında ətraflı məlumat verəndə digər kvadratik tənliyin necə həll olunması, yəni təbii ki, diskriminantın qaydasında göstərəcəm. Burada ki, hələ ki, mövzumuz xətti tənliyidir. Hasil 0 olması nə deməkdir? Ya bu 0-dır, ya da bu 0-dır. Yəni A çıx 3 0-dır. Yəni ya A 3-dür, ya da A 3-də 3 0-dır, ya da A 3-ü buraxdım, mənfi 3-dür. İndi buranın 0-a çevrilməsi üçün A-nın 3, mənfi 3 olması lazımdır. Buranın 0-a çevrilməsi üçün A-nın 3 olması lazımdır. Əgər sual verilsə ki, nə zaman sonsuz sayda həlli var? Sən də qaydadan bilirsən ki, sonsuz sayda həlli üçün həm bura, həm də bura 0 olmalıdır. Hər ikisinin kəsişməsini götürməliyəm. Yəni, bu da 0, bu da 0. Onda nə olur? A bərabərdir 3 qiymətində. Yəni, A bərabərdir 3 qiymətində bu tənliyin sonsuz sayda həlli var. Yəni, bayaq öyrəndiyimiz qayda görə. İkinci, əgər tələb olunsa ki, nə zaman həlli yoxdur? Həllin olmaması üçün bura 0 olmalıdır, lakin bura 0 olmamalıdır. Buranı sıfıra çevirən qiymətlərindən 3 və mənfi 3-dür. Bu 3 qiymətlərindən, 3 və mənfi 3 qiymətlərindən 3 qiyməti buranı da sıfıra çevirir. Ona görə 3-ü götürmürəm. İkinci halda A bərabərdir 3-ü götürmürəm. Həllinin olmamasını axtarıram. Baxın, ikinci halda həllinin olmamasını axtarıram. Nə zaman həlli yoxdur. Yəni deyirəm, həllinin olmaması üçün bura 0 olmalıdır, bura 0 olmamalıdır. 3 halında burada 0-dır, burada 0 götürmürəm. Mənfi 3 halında bura 0 olur, amma bura 0 olmur da. Çünki buranın 0-a çevrilən qiymət 3 idi. Mənfi 3 də bura olur. 3 çıx, mənfi 3, 6. Ona görə A bərabərdir mənfi 3 qiymətində bu tənliyin həlli olmur. Yəni, A-nın mənfi 3 qiymətində bura 0, bura 0 olmadı deyə, bura 0 oldu, bura 0 olmadı deyə, A-nın mənfi 3 qiymətində deyirsən ki, bu tənliyin həlli yoxdur. Əgər biz elə bir qiymət tapa bilməsəydik ki, bura 0-dır, burada 0-dır, onda deyəcəkdir ki, A-nın heç bir qiymətində bu tənliyin sonsuz sayda həlli ola bilməz. Və ya biz elə bir qiymət tapa bilməsəydik A üçün, bura 0-dır, bura 0 deyil, onda deyəcəkdir ki, A-nın heç bir qiymətində bu tənliyin həlli olmaya bilməz. Yəni, bu tənliyin həmişə həlli var. Məsələn, belə deyək, başqa bir nümunəyə baxaq. Sənin belə bir nümunəyə baxaq son olaraq. Bundan yekunlaşdıracaq dərsi. M kvadratı üstə gəlinsin 2 vurulsun x, üstə gəl m çıx 7 bərabərdir 0. Sən bilirsən ki, M kvadratın ən kiçik kvadratın ən kiçik qiymətinin 0 olduğunu bilirik təbii ki. Kvadrat üstə 2-nin ən kiçik qiyməti 2-dir. Çünki kvadratın minimum qiyməti 0-dır. 0 üstə 2 eləndə 2 eləyir. Qalan qiymətlərində həmişə 2-dən böyükdür. Yəni, bu A əmsalı ki var. A, X plus B. A-mız budur, B-miz budur. M, A əmsalımız həmişə 0-dan fərqlidir. Yəni, həm sonsuz sayda həllin olması üçün, həm də həllin olmaması üçün bura 0 olmalıydı. Və bura 0 heç vaxt olmur. Deməli, M-in istənilən qiymətində bu tənliyin həlli var. Yəni, buranın 0-dan fərqli olması bizə onu deyir ki, M-in istənilən qiymətində bu tənliyin həlli var. Və ya bunu götürsəydik, M çıx 7x, üstə yəlinsin 2M çıxılsın 14 bərabərdir 0. İndi bunu araşdıraq. Bura 0-a nə zaman çevrilir?
M çıx 7 sıfıra çevrilir, M-in 7 qiymətində. Bəs 2M çıx 14 sıfıra nə zaman çevrilir? Artıq bu özü xətti tənliyi oldu. Gəl görək, 2M çıx 14 nə zaman sıfıra çevrilir? 2M çıx 14 sıfırdır, onda 2M müsbət 14'dür, onda M 14 bölü 2 7'dir. Yəni, burada eyni zamanda sıfıra çevrilir. Özdə bir dənə qiymətdə, 7 qiymətində. Deməli, M-in 7 qiymətində bu tənliyin sonsuz sayda həlli var. Elə bir qiymət yoxdur. Bura 0 olmasın, bura 0 olsun, bura 0 olmasın. Onda deyirsən ki, M-in heç bir qiymətində bu tənliyin həlli olmaya bilməz. Yəni, ya sonsuz sayda həlli var, ya da həlli var. Həllinin olmaması mümkün deyil. Çünki həllinin olmaması üçün bunun 0 olmaması lazım idi. Bu 0 olan kimi, bu da 0 oldu. Amma M fərqlidir 7 qiymətində, bu tənliyin yeganə həlli olur. Çünki M 7-dən fərqli olanda bura 0-dan fərqli olur və bura 0-dan fərqli olduqda xətti tənliyin yeganə həlli olur. Belə, ümid edirəm ki, deməli, az da olsa nəsə bir şey öyrənə bildiniz. Növbəti videoda inşallah kvadratik tənliyin həll qaydasını, virtus üsullarını izah etməyə çalışacağım. Növbəti dərsdə görmək istəyirsinizsə kanala abunə ola bilərsiniz. Sağ olun, özünüzə yaxşı baxın.